Rinoplastik əməliyyatı ilə yanaşı digər əməliyyatlar aparıla bilər. Və bunları biz iki qrupa bölə bilərik. Yəni, buruna aid əməliyyatlar və burundan kənar əməliyyatlar. Yəni, ümumi cərrahi profilli əməliyyatlar, o cümlədən, məsələn, öd kisəsi əməliyyatı, qasıq yırtıq əməliyyatı və s. İkinci, burun boşluğunda olan problemlərlə əlaqədar əməliyyatlar. Məsələn, burun əti deyiləm, burun balıq qulağında aparılan əməliyyat, burun çəpərinin əməliyyatı, adenoidlər, burun boşluğunda poliplər, fes əməliyyatı, funksional endoskopi sinus cərrahiyyəsi əməliyyatı və yaxud da xroniki sinusit halları və s. bu kimi əməliyyatlar oluna bilər. Lakin burun boşluğunda olan əməliyyat yanaşı əməliyyatda gərək irinli proses olmasın. Amma adenoid varsa mütləq götürülməlidir. Balıq qulaqları böyümüşsə, kiçildilməlidir. Onsuz da biz bir lor həkim olaraq, qulaq burun boğaz həkimi olaraq bu əməliyyatları edəndə mütləq içəridə nə strukturda problem varsa, nə problemləri varsa onlar aradan qaldırılır. Eyni zamanda unutmaq olmaz ki, burun həm funksional, həm estetik orqandır. Ona görə də onun estetik görünüşü ilə yanaşı burun içərisindəki strukturların hamısının düzəldilməsi normal fizioloji hala salınması mütləq vacibdir. Digər yanaşı əməliyyatların olunmasında xəstə üçün çox böyük əhəmiyyət vardır ki, eyni bir əməliyyatda bir narkoz almışkən həm digər əməliyyatlar olunur, deyək həm də estetik əməliyyat olunur və bunları da edirik.